İnşasına Bakının Xətai rayonu ərazisində 2021-ci ilin fevralından başlanan Hərbi Qənimətlər Parkının aprelin 12-sində açılışı olub. Ötən ilin dekabrın 10-unda Bakının Azadlıq Meydanında 2-ci Qarabağ müharibəsində qələbəyə həsr olunan Zəfər Paradı keçirilib. Paradda müharibə zamanı Azərbaycan ordusunun ələ keçirdiyi hərbi qənimətlərin bir qismi nümayiş olunub. Parkda 2-ci Qarabağ müharibəsinin gedişində Ermənistan ordusundan qənimət götürülən hərbi texnikanın bir qismi, ümumilikdə 300-dən çox eksponat, o cümlədən 150-yədək ağır texnika, tanklar, döyüş maşınları, artilleriya qurğuları, zenit raket kompleksləri, atıcı silahlar, hərbi nəqliyyat sərgilənir. Azərbaycan Prezidenti İlham Əliyev Hərbi Qənimətlər Parkının açılışında iştirak edib. Dövlət başçısına parkda sərgilənən hərbi texnikalar barədə məlumat verilib. Sərgilənən eksponatlar 10 səddən artıq müdafiə sistemi, sığınacaqlar, hərbi kazarmalar, 2-ci Qarabağ müharibəsinin gedişatı barədə məlumatlar parkda təqdim olunur. Türkan Bəşir, Amerikanın səsi üçün.